Əvvəlcə tədbir iştirakçıları Sumqay şəhərində gedən abadlıq və quruculuq işləri ilə yaxından tanış oldular. Tədbir çərçivəsində idmançılar yeni işi olan Heydər Əliyev Mərkəzi Musiqi və Şahmat Məktəbində eləcə də Dənizkənarı Bulvarda oldular. Çox az vaxt qalıb, Azərbaycan yığma komandası yola düşəcək. İndi olimpiyatlar gələn həftə biz biraz sonra inşallah bütün Azərbaycan idmançılarına mən uğurlar arzu eləmək istəyərdim. Qoy xalqımızı və cənab prezidentimizi sevindirsinlər öz qələbələrinə. Allah hamısına kömək olsun. Mən arzu edirəm ki, bizim Sumqayıt idmançıları bu olimpiya oyunlarında gözəl çıxışlar eləyəcəklər və şəhərimizə qızıl, gümüş, bürünc medallarına dönəcəklər. Hamısına uğurlar arzu edirəm. Allah üstlərində olsun. Bu gün yola düşürük artıq biz. Orada yaxşı məşqlərimizi eləyib və çalışacağıq ki, şəhərimizi, ölkəmizi layiqincə təmsil edək, bayrağımızı qaldıraq, himnimizi səsləndirək. Daha sonra Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov Braziliyanın Rio de Janeiro şəhərində keçiriləcək 31-ci yay olimpiya oyunlarında iştirak edəcək Sumqayıtlı idmançıları qəbul etdi. Şəhər rəhbəri bildirdi ki, ölkə başçısı İlham Əliyevin diqqət və qayğısı nəticəsində Azərbaycanda idman uğurla dinamik şəkildə inkişaf edir. Bugün ölkəmiz bir çox mötəbər beynəlxalq yarışlara ev sahibliyi edir. Ötən il yüksək səviyyədə təşkil olunan Avropa oyunlarının bu il Formula 1 yarışlarının keçirilməsi bunun bariz nümunəsidir. İdmançılarımızın uğurları isə bizi daha da qürurlandırır. Onlar ölkəmizi müxtəlif beynəlxalq yarışlarda, dünya və Avropa çempionatlarında, olimpiya oyunlarında ləyaqətlə təmsil edirlər. Zakir Fərəcov qeyd etdi ki, ölkəmizi beynəlxalq arenalarda ləyaqətlə təmsil edən bizim dövlət bayrağımızı ucaldan idmançılara dövlət tərəfindən daim qayğı, diqqət göstərilir, problemləri həll olunur. İşsizlik probleminin də həlli yollarından danışan Zakir Fərəcov tezliklə yeni kimya müəssisələrinin açılmasının nəzərdə tutulduğunu, bunun nəticəsində şəhər sakinlərinin yeni iş yerləri ilə təmin olacaqlarını xüsusi vurğuladı. İcra hakimiyyəti başçısı onu da bildirdi ki, son 6 ayda büdcənin vəsait almadan dotasiyasız doldurulması naliyyətimizdir. Şəhər rəhbəri çıxışının sonunda idmançılara ölkəmizin adını ləyaqətlə təmsil etmələrini arzuladı. Qeyd edək ki, şəhərimizi idman şərəfini olimpiya və paralimpiya idmançıları və məşqçiləri ayrı-ayrı idman növləri üzrə dünya və Avropa yarışlarının mükafatçıları, habelə prezident təqaüdçiləri və əməkdar məşqçilər təmsil edəcəklər. Çıxış edən idmançılar bu yarışlarda əzmlə mübarizə aparacaqlarına, ölkəmizin adını uca tutacaqlarını bildirdilər. Sonda xatirə şəkli çəkdirildi. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.